Ama biz xəstəyə ki desək ki, bəli, sənə əməliyyatdan sonra ürək bulanman olacaq, kimyoterapi alacaqsan, kimyoterapi sırasında bəzən saçın tökülə bilər, təkrar müayinələrə ehtiyacın var. Cəmiyyətdən cəmiyyətə, ölkələrdən ölkəyə böyüdüyü mentalitetdən asılı olaraq burada fərqlər var. Bəzi adamlar xəstəliyin özün ciddiyyəti, mahiyyətini qaldıra bilmir. Amma istər tibb haqlarında etik olaraq, xəstə haqları olaraq hər bir xəstəyə mütləq xəstəlik haqqında məlumat verilməlidir. Öz təcrübəmizdən götürsək belə bugünkü gündə mümkündürmü? Təəssüf ki, mümkün deyil. Xəstələr yaxınları israrla deyir ki, denə yara var, denə xora var, bədxəstəlik xəstəlik olduğunu, xərçəng olduğunu demə. Belə bir hadisə olmuşdu. Xəstə yaxınları gəlmişdi, israrla xəstəyə qətiyyən bildirməyin, yəni deyin ki, bağırsanızda yara var və ya balaca bir polip var, o götürüləcək. Sadəcə o atasından təşkilatda söhbət etdikdə mən hiss elədim ki, bu xəstəliyi soruşur, şübhələnir və bilmək bunun haqqıdır. Fürsətdə ben bunu dedim ona. Ama dedim ki, elə mərhələdir ki, müalicəyə tabi olandır. Müalicəyle işiniz çok effektiv olacak ve istediğimiz, arzuladığımız neticeleri alacaksınız. Xəstəlik hakkında məlumat verdim, gedeceğimiz yol hakkında məlumat verdim, əməliyyat edeceğimizi söyledim, əməliyyatdan sonra bir sürü müayinələr ve kimyoterapiya lazım olacağını dedim. Ve o təcrübəmə əsaslanaraq mən deyim ki, o xəstədə çok müsbət bir nəticə aldım. Çünkü o xəstə sonradan mənə dəfələrlə təşəkkür elədi ve həyatındakı pis vərdişlərdən hamısından uzaqlaşacağına söz verdi ve elədi də. Ve uzun müddətdir ki, əlaqə saxlayırıq, gəlir, gedir ve həqiqətən də işinə çok məsuliyyətlə yanaşır. Ve bunun ters tərəflərini desəm, məsələn, bəzən psixoloji zəif insanlar, o xəstəlikdən çok qorxan insanlara biz bunu deyə bilmirik. Çünki həmin panikaya düşür. Xərçəng sözünün ölmə bərabər olduğunu düşünür və veriləcək müalicələrin hamısını buna zərər verəcəyini düşünür. Amma biz xəstəyə ki, desək ki, bəli, sən əməliyyatdan sonra ürək bulanman olacaq, kimyoterapi alacaqsan, kimyoterapi sırasında bəzən saçın tökülə bilər, təkrar müayinələrə ehtiyacın var. Sıra zamanla bunlara gəldikdə və xəstə həqiqətən deyir ki, həkim mənə demişdi, demək ki, bunlar normal bir şeydir. Yoxsa düşünün, biz xəstəyə demirik, deyirik ki, bir şey yoxdur və deyirik ki, kiçik bir şeyə görə əməliyyat edirik və xəstə aylarla müayinəyə gedir, müayinələrdən gəlir və nəticədə bir gün öyrəndikdə həkimdən incimiş olur. Və məsələn deyir ki, əgər polip idisə, mənim qonşumda və ya bir rəfiqəmdə və ya iş yoldaşımda polip götürülmüşdür, onda bu qədər çəkməmişdir, mən qarnımın izin göstərdim, siz əməliyyat nə eləmişsiniz, onu endoskopiya nə eləyib. Yəni, yekun olaraq bu sualıma cavab olaraq onu demək istəyirəm ki, hər bir xəstə mütləq xəstəliyini bilməlidir. İmkan daxilində bunları ətraflı onlara biz izah etməliyik. Belə olduğu halda da xəstələr də həm həkimə inamı artır, həm də daha məsuliyyətli olur növbəti müalicələrə qarşı.